Prezident İlham Əliyev hərbi vəziyyətin ləğv edilməsi haqqında fərmanı imzalayıb. Fərmanla hərbi vəziyyət haqqında Azərbaycan Respublikası qanunun 6-cı və 8-ci maddələrinə əsasən qərarı alınır. Hərbi vəziyyət elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 27 sentyabr tarixli 1166 nömrəli fərmanı ilə Azərbaycan Respublikasının bütün ərazisində elan edilmiş hərbi vəziyyət 2020-ci il 12 dekabr saat 00:00-dan ləğv edilsin. Bu fərman təsdiq olunması üçün Azərbaycan Respublikasının Milli Məclisinə göndərilsin. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi hərbi vəziyyət haqqında Azərbaycan Respublikasının qanunun 25-ci maddəsindən irəli gələn vəzifələrin həyata keçirilməsini təmin etsin.